Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve sallallahu ala Muhammedin ve alihi't-tahirin. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Salamlayıram əziz və hörmətli tamaşaçılarım. Vilayət TV kanalında fikhi müzakirə verilişində yenidən hər birinizi xoş gördük. Verilişə başlamazdan öncə e, həmsəçi kimi qonağımızı təqdim etmək istəyirəm. Tamaşaçılarla salamlaşsın, ondan sonra verlişimizə başlayaq. Verlişimizin qonağı Höcətül İslam Eldar Əli Hüseynzadədir. Salamun alaykum, ustad. Aleykum salam və səlam, müəllim. Hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılar da salamlayıram. İnşallah ümidvaram Allahın mərhəməti ilə bu günkü verlişimizdə də tamaşaçılar üçün maraqlı müzakirə edə biləcəyik. İnşallah Allahın qəməhdliyi ilə bu gündən etibarən e, namaz barədə danışacağıq. Namazın əhəmiyyəti və bu barədə olan fəqhi e, məsələləri müzakirə edəcəyik. Bir neçə cümlə namazın əhəmiyyəti barədə qısa olaraq e, danışandan sonra bu barədə daha ətraflı sözü ekspertə verəcəm. Namazın əhəmiyyətindən başlayaraq bu kimi mövzulara davam eləyək. Allah Teala Bəqərə surəsinin 21-ci ayəsində bütün insanları ibadətə əmr eləyir. Bismillahirrahmanirrahim. Ya eyyuhan nas uqubudu rabbakum. Ey insanlar, Rəbbinizə ibadət eləyin. Başqa bir ayədə insanların və cinlərin yaradılış fəlsəfəsi ibadət bəyan olunur. Allah Teala buyurur: "Cin və insanları Mənə ibadat etmələri üçün yaratmışam. İbadətin bariz nümunələrindən biri və daha fəzilətlisi namazdır. Necə ki bir sıra hədislərdə bu məsələyə işarə olunub ki, "İnəssalata afsalul ibadətillah." Namaz Allah üçün edilən ən üstün ibadətdir. Namaz Allah Tala'nın insanlara əmridir. Bir neçə yerdə Allah Tala bu işə bu əmərə əmr eləyir. Bu ibarətlərlə ki, "Aqimus salat", namaz qılın, namazı bərpa eləyin və bu barədə bir ayəyə işarə etməklə sözümü ekspertə verirəm. Allah Tala Ənkabut surəsinin 45-ci ayəsində belə buyurur. Bismillahir-rahmanir-rahim. Utlu mə'u hiya ileyka min alkitab bu çiptaptan sənə vahy olunanı oxu və aqim is salah və namaz qıl innas salat tanha anil fahsha wal munkar çünki namaz insanı pis və xoşagəlməz işlərdən hallardan çəkindirir Walə zikrullahı əkbər. Əlbəttə insanın Allahı yad etməsi daha böyükdür. Vallahu ya'lamu ma tasna'un. Allah nə etdiyinizi bilir. Sözü ekspertə verirəm elə bu məsələ ilə bağlı namazın əhəmiyyətinə bağlı daha ətraflı izah versin və sonra fiqi müzakirəmizə başlayaq. Buyurun. Islə. Bismillahir-rahmanir-rahim. Bir daha təşəkkür edirəm Musa müəllim. Hamının bildiyi kimi namaz ə, İslam dini namazsız təsəvvür edilmir. Həmçinin bir mömin namazsız təsəvvür edilmir. Namazın əhəmiyyəti üçün kifayətdir və yetərlidir ki Bu bütün dinlərdə olubdur və bütün peyğəmbərlərin vəsiyyətidir. Eləcə də peyğəmbərlərin son vəsiyyətidir. Adətən insan mühüm məsələləri vəsiyyət etdikdə ya onu sona saxlayar, ya sonda da mütləq onu təkid edər. Hadislərimizdə var ki, namaz peyğəmbərlərin sonuncu vəsiyyətidir. Son vəsiyyə, axirul vəsayil anbiya, peyğəmbərlərin sonuncu vəsiyyətidir. Ki bunu möhkəm sifariş edir öz ümmətlərinə. Buradan belə qənaətə gəlmək olur ki, Yen yəni, hər nə qədər İslamın digər ibadət məsələlərinə biz diqqət etsək, əxlaqi məsələlərinə riayət etsək, namazsız onların faydası yoxdur. Hədislərdə də hətta varımızdır ki, əgər namaz qəbul olunarsa, digər əməllər qəbuldur. Əgər namaz qəbul olunmasa, digər əməllər də qəbul deyil. Burada qısa bir izah verim ki, mümkündür bir nəfər e, namaz qılsın, digər əb, əməllər də etsin, namazı qəbul olmasın hətta namaz qıla qıla. E, eyni zamanda o namazının da qəzası olmasın. O namaz səhi namaz sayılır, düzgün namaz sayılır. Dəstamazı ilə, üzü qibliyə, halal paçlıbasla, halal məcanda səhi qiraətlə namaz qılıb amma müəyyən səbəblərdən namazı qəbul olmayıb. Çünki namazın qəbul olmasının özünün bir sıra şərtləri vardır, şəraiti vardır. Namaz səhih olması başqadır, qəbul olması başqadır. Qəbul olmaq insana dərəcə verməkdir o əməlin tərəfindən. Ona görə buyurur, hətta namaz səhih olduqdan sonra qəbul olmazsa, digər əməllər qəbul deyil. Bütün əməllərin qəbul olması və səhih olması namaza bax. Ənkeçbud surəsində oxuduğumuz kimi və buyurduğu kimi həqiqətən namaz insanları fəhşə və münkərdən, yəni fəsad və pis əməllərdən nəhy edir və qoruyur və saxlayır. Sual ola bilər burada, şübhələr yarana bilər ki, bəzən zahirdə görünüş bu aya ilə uyğun görünmür sanki. Xeyr, belə deyil. Əvvəla bunu statistika da təsdiq edir. Ki, gəlin misal üçün hər hansı bir yerdə biz dindarların qeyri-dindarlardan həbslərlə baxaq. Yəni insanın bir pislikdən saxlamaq budur ki, elə götürək bir dənə pislik götürək, ictimai pislik. İctimai fəhşa. Belə götürək. İctimai fəhşada da hər bir dövlətdə onun yeri həbsdir. Və hə. statistika orada göstərir ki, dindarların sayı həmişə az olub. O qədər az olub ki, heç yəni faiz ölçüsündə də müqayisəli olmayıb ki, neçə faiz, neçə faiz olsun. İndi demirəm, biri mümkündür dindən görə tutsunlar, onlar hesablanmır fəhşa üstündə, fəsad üstündə həbs olunan insanlar hesablansınlar, namaz qılanları çox az taparsan. Əgər taparsan da, ya haqsız yerə həbs olunanlar, yaxud da ki, məsələn bir xəta ediblər və ya oturcu insanın üçün olardı, insanların içində bu o deməkdir ki, bir nəfər namaz qıldı, diləsi bağlandı, hər iş düzəldi. Yəni belədir həqiqətən. Məsələn qız verməyin ölçülərində, oğlan evləndirməyin ölçülərində var ki, deyir bu adam baxın görün namaz qılır qılmır. Müqabilində də deyir şarab içir içmir. Bə. Ən böyük ibadat və ən böyük fəsad mənşəyi şərh olunub bu hadisə. Şərh olunub, çünki şarab fəsad mənşəyidir. Bəli, şarab içən ma paş mömin adamdır. Belə şeyimiz yoxdur bizim. Həqiqətən belədir, ha. Bu daha yaxşı bilirsiz Musa müəllim. Yəni bir nəfər namaz qılandırsa bunun bir mənası vardır. Bunun bir mənası vardır ki, namaz qılmayanlardan bir addım qabağadır nəyə? Allah tərəfinə. Mümkündür hətta pis adamdır. Mən bunu istəyirəm tamaşaçılarımız izah edim. Mümkündür pis adamdır, bədəxlaqdır. Xalq da əlindən bezib Yaxşı adam deyil. Amma müqabilindəki bir nəfər çox xeyirxah adamdır və yaxşı da şərab içir. Əxlağı da yaxşı. Əxlağı da yaxşıdır. Burada bir Mən istəmirəm deyə bu ondan yaxşı adamdır. Bu namaz qıldır. Yaxşılıq ölçüsü etmirəm. Mümkündür yaxşı əməllərində o şərab içən namaz qılandan çox yaxşı əməllər etsin. Amma burada bir meyar var, olması yar mühümdür. Bu namaz qılan şəxs Həqiqət namaz qılandan söhbət gedir. Riyacılardan söhbət getmir. Yəni inanılıb ki, namaz qılmaq lazımdır. Namaz qılan şəxs Allaha diqqəti bundan çoxdur. Allah tərəfinə. Bunun xilas olması ondan çoxdur. Bu çünki onun da böyük günahı vardır. Namaz qılmır, namaz qılmamaq ən böyük günahdır. Digər fəsadlar deyidir. Bu da bədəxlaqdır. Namaz qılıb gedib şərab içmir. Namaz qılıb gedib açıq-açıq ki, bəzi günahları eləmir. Yaxşı. Bunun da pisliyi vardır, onun da pisliyi vardır, amma bunun ümid yeri çoxdur. Namaz qılanın ümid yeri çoxdur. Bu da bir məsələ. Bəs həqiqətən namaz qılmaq ki, insanı fəhşadan qoruyur, mən bir hekayə danışım burada icazənizlə, elə bilərəm yeri var. Qədimdə alimlərimizin barəsində dəqiq yadımda deyil hansi alimdir. Səhv etmirəmsə Necefdən İrana gələndə olub bu. İndi atla, qatırla belə gəlirlər də. Quldurlar bunun qabağını kəsib və bunun hər nəy var imiş alıblar. Bu deyib ki, yəni canı ilə iş yoxdur, amma bütün yükün alıblar bu deyib ki, mənim burada kitablarım var, əlyazılarım var, kitablarım var. O sizin Necə digərlər? Sizün üçün faydası da yoxdur o. Puldur, qızıldır, bunları arzuqadır, ərzaqdır, bunları götürün, onu verin. Bu quldurlar deyib ki, bizim e, ixtiyarımız yoxdur sənin bu çantanı əl vuraq, yükünə əl vuraq. Başçımız nə desə, odur. Kitabını qaytarar, qaytarar, qaytarmaz onun. Gedirlər onun yanına. Elə içəri girəndə görürlər ki, bu başçı namaz qılır. Namaz qılır ə bu oğlum üçün sual yarandı. Bu sən dəstə göndərməsən, xalqın qarşısını kəsirsən, bu yondan, bu tərəfdən namaz qılırsan, maraqlıdır. Qurtardıqdan sonra təqdim edirlər ki, bu bəli bu bir ağadır, bir hacıqadır, gəlirdi necəftən, gəlirdi, gedirdi məsələn Quma. Biz bunu qərarət etdik. Bu da kitablarını istəyir. Bu deyibə verin kitablarını getsin. Kitablarını qaytarıb deyib sənə bir sualım var da, bu maraqlıdır. Sənin üçün maraqlıdır. Bu deyəsi olub ki, Allahla bir dənə kontaktımı saxlamışam. İstəmirəm çox pis adam olum. Da bütün pis dillərdən çıxmışam, o bir dənəni saxlamışam da. Bir müddət keçdikdən sonra bu şəxs danışır bu ruhani. Deyir ki, gördüm Nəcəfdə Hz. Əli ələyləssaləmin, Əmir Ələmin ələyləssaləmin hərəminin qarşısında ziyarət edirdim. Yaxınlaşdı mənə bir nəfər ağlamaqdan da gözləri şişib. Deyəsən mənə tanıdırsən. Deyir, dedim yox. Xatırlatdı ki mən həmin quldurbaşıyam ki sənin malını, mülkünü qarət etmişdim. Yadında da bir sual verdin ki nə üçün namaz qılırsan? dedim bu bir dənə bunu saxlamışam. O kontakt, o nazik bir sim məni qayitardı. Bu cürdür. Namaz ümid yeri vardır ki nə qədər insan pis adam olsa namaz fəhş adamı münşədən onu çəkindirir. Təşəkkür edirəm ustad. E, Fasiləmiz var. İcazənizlə qısa fasilədən sonra yenidən e, verilişimizə qayıdacağıq. Sallialə Muhammed, Sallialə Muhammed, Sallialə Muhammed, Sallialə salli ala muhammedin va ali muhammad salli ala namazın əhəmiyyəti barədə danışırdıq. Bir qısa bir hədisə işarət etmək istəyirəm. Peyğəmbər əkrəməndən nəql olunur. O həzrət buyurur: "Bismillahir-rahmanir-rahim. Mes'ul salat mes'ul al-amid al-fustat." İza sabata alamudun nafaatil atnab wal awtad wal qisha. Peygamber axirən buyurur ki, namaz namazın misalı sütunun misalına bənzəyir, çadırın sütununun misalına bənzəyir. Əgər sütun olsa, o zaman kəndirlər də fayda verəcək məxlar da fayda verəcək və pərdələr də fayda verəcək. və izən kesərə ləamud ləm yənfa tunubun və lə vitun və lə qişa. Ağar sütun olmasa o zaman nə pərdə fayda verəcək, nə məx fayda verəcək və nə də çəndirlər fayda verəcək. Namazın əhəmiyyəti barədə danışırdıq fasilədən öncə ustad çox önəmli məsələyə toxundu. Cəmiyyətdə çox görsənir ki, e, namaz qılanları müxtəlif e, mənfi xüsusiyyətlərinə görə e, qınayırlar. Bəzən deyirlər ki, namaz qılanlar görürük hansı əməllərdən çıxır və yaxud digər dini ayinləri icra edənlər və bunu bir növ bəhanə gətirirlər özlərinə bir növ bəraət qazandırırlar bu vasitəylə. İstirəm ustada elə bu mövzu ilə verlişimizi davam etdirsin. Buyurun. Gözəl. Hədis də çox dəqiq. Hədis idi. Nə namussuz heç bir faydası yoxdur. Namaz olmayan yerdə insanın imanı da yoxdur. Namaz olmayan din təsəvvür ola bilməz biz söhbətin əvvəlində də dedik. Amma bir şeye diqqət etmək lazımdır. Mən də sizlər razıyam, yəni xalq arasında belə bir e, təfəkkür vardır ki, namaz qılanlar budur da məsələn, məscid ehli, möminlər budur. Mən yenə də birna istiqraya müraciət etmək istəyirəm, statistiqaya müraciət etmək istəyirəm, saya müraciət etmək istəyirəm. Siz fərz edin ki, 1 milyon insandan tən yarısı namaz yarı s hə. kılmır. Bu qılanların içində də pis var, yaxşı var. Qılmayanların içində də pis var, yaxşı var. Mən deyirəm gedin bunu sayın. Nəinki 100 nəfər namaz qılan içindən 5 nəfər pis görürsüz, 10 nəfər pis görürsüz. Bəli var, bunlar var. Çünki insandılar. Həmin insandılar ki, dünən namaz qılmırdılar. Eyni namaz qılmayanlar baxın, kimi insandılar. Yəni buna baxın ki, mən elə bilərəm burada şübhə yoxdur. Yəni namaz qılanlar fəsadin kəm olması baxımından qalıblıdılar. Mənim buna yəqinim var. Biz sadəcə ola nəyi görmürük Musa müəllim? Yəni o xalqın düşüncəsi nədir? Namaz qılanlar göz önündədirlər. Bəli, bu baxımdan namaz qılanların günahı daha ağırdı. Namaz qılan deyəndə indi yəni deyək ki, ruhani e qrupuna girən məxsusən şəxslər. Daha ağırdı. Niyə? Bunlar daha da qorunmalıdılar. Cəmiyyətin gözü bundadır. Bunlar öz yerində. Amma xeyr namazqılanlar belə eləyir, namaz etməyib ki, onları. O demişdi ki, biri bu, bu da bir olmuş bir şeydi ya yox, çox danışırlar. Bir nəfər dindar olub oğurluq eləyib deyib də çev ruhanı oğurluq eləyib. O başqa bir böyük alim deyib şə ruhanı oğurluq eləmir, oğru gəlib ruhanı olub. Yəni bu bir insandır. Və bunda da necə deyirlər, şəhvəti var, iştihası var, idi, nəfsi varıdır. Bizdən də ruhanı geyimin oğruyu. Bizdən də ruhanı geyimin oğurlayıb, biz ruhanı geyimin aldıq. İndi sizin də nə varınızdı gəlin alın. Yəni bu mən yəni buna deyirəm, insafla qəzavət edəyəm, insafla qəzavət edəyəm ki, namaz xislət söz vermir hadəcsin. Buna tamaşaçılar diqqət etsin. Bir nəfər həsudd, paxıld, simicdi. Namaz ona səxavət verməyəcək. Bir nəfər namaz qılmır amma səxavətlidir. Yəni səxavətin olub-olmaması bir xislətdir ki, namaza təhili yoxdur. Əlbəttə din mümkündür. Ümumi dinin tövsiyələri Onun xüsusiyyəti neçsin? Aç. Məsələn, has has sətdən uzaqlaşdırsın onu. O bir xislətdir. Səhv etmirəm, hədis də var. Yəni xislət insanla demək olar ki, dəqiq demirəm, bunu hədis var, belə zehnimə gəlir. Qəbrə gedir. Bir xüsusiyyət ki, çox mübarizə lazımdır ki, o xüsusiyyət insandan gəlsin. Nə bəzi Səhsini xüsusiyyətlər var. Məsələn, edirin. bədəxlaqdır. Bədəxlaqdır, rəftarı yoxdur. Bu özün çox riyazətlə zorla düzəltməlidir. Bəzi insan var, xilqət baxımından mülayim bir insandır. Heç onu qəzəbləndirmək mümkün deyil, onun özəlində deyil. Yəni onun xəmrində yoğrulub. Amma İslam müəyyən qədər neytrallaşdırır. O, ki, heç qədsəb yoxdur ona bir qədər qəzəb verir. Qəzəb də çünki lazımdır. O, ki, qəzəbi çoxdur, onu nəzarətləşdirir bu qədər. Amma bir keç insanın xəmr ilə yorulub təxminən o çətindir aradan gətsin. İndi bunu istirəm deyəm. Gəlin sayaqın, gəlin hesablağın ki, namaz qılanların üstündə bəli, pislər də var namaz qılmayanların içində pislər var. 100 nəfər onlardan götürə 100 nəfər bullardan götürə meyar verə görə necədir? Hı. Bu cür deyil. Yəni mən düşünmürəm həqiqətən bu cür olsun. Amma eyni zamanda nəsiz Qurani-Kərim peyğəmbərin xanımlarının barəsində buyurdu ki, sizin savabınız 2 dəfə muzawaf olacaq. Cəzanızdır ki, dəfə muzawaf olacaq. Bəli. Əgər bir nəfərin pis əməli gəlib İslam dininə yazılarsa, onun da günahını daşımalıdır. Məsələn, mən bir şəxs, yəni öz adımla eldar olaraq bir pis əməlinə auzubillah menə yapışması mənim şəxsimə yarışır. Bir ruhani olaraq artıq sizə də yar. Yapışır o. Onun məsuliyyəti daha çox. Ona görə bunun mə məntiqlidir bu. Ona görə bunun məsuliyyəti daha ağırdır. Deməyəsən <laughs> niyə görə bu namaz qılır və yaxud peyğəmbərin xanımıdır bunun məsuliyyət alır. Peyğəmbərin xanımıdır çünki deyirlər filan kəsən xanımı bu işi gördü. Deminlər filan kəs filancəs qızıq bu işi gördü. Bəli. Bir tərəfdən bu məsələ, digər tərəfdən də digər insanlar nümunə olaraq Allah təala burada çərində peyğəmbəri örnək olaraq qərar verib. Həm o baxış yanlışdı, həm də bu tərəfdən də qeyd elədiniz kimi tamamilə insanlar üçün nümunə olan şəxslərin, dindar kimi tanınan şəxslərin məsuliyyəti daha çoxdur. Daha çoxdur bəlkə. Təşəkkür edirəm ustad. Namazın əhəmiyyəti barədə danışdıq. Namazı ümumi olaraq bir bölcüdə hansı bölcülərə bölmək olar? Namazın icazə verirsiniz bir dənə də mən cümlə deyim bu mövzuda? Müəllim, sizin sualınızı da yox etməlimiz ehtiyacım da var. Sonra bölgəyə keçəcəyəm. Bir dənə də məsələ vardır ki, deyirlər ki, bu namaz məsələn deyək, müəyyən bir vaxtda qılınır. Bəzi yerdə səslə qılınmalıdır, bəzi yerdə səssiz qılınmalıdır. 3 rəkat istəyib məndən istəyirəm 20 rəkat qılam. Və yaxud mən namaz qılmıram, namaz əvəzinə namazdan ağır Allah üçün əziyyətlər çəkirəm. Uzun səcdələr edirəm. Əsl Allah da da Allaha çatmaqdır, yaxşı insan olmaqdır. Mən istəmirəm namaz qılmıram, namazdan ağır-ağır ibadətlər etmək istəyirəm. Buna diqqət edək ki, inşallah bunlar başqa mövzulardır deyəm, mən çox müdaxilə etmirəm. Çox söhbət var burada misal təmsil edən məsələn girdəkan olur, girdəkan və ya hər hansı bir meyvə ki, onun qabığı vardır. O qabıq olmasa o meyvənin əsli, o meyvənin necə deyirlər, o ma əsl maddəsi qorunmaz. Düzdür, əsl burada Allah'a bağlanmaqdır. Amma o müəyyən qəlblər əsasında qəlblər əsasında olmalıdır. Yəni o maddə, o vitamin, o keyfiyyət zahir bir qəlibdə qalmalıdır. Yəni Allaha olan ibadət oruç şəklində olmalıdır bu keyfiyyətdə ki, sağlam qalsın. Namaz bu keyfiyyətdə olmalıdır. Ona görə də İblis Qurani-Kərimdə, həzrətlərin salamın kəlamında da var, Qurani-Kərimdə də vardır bu ki, Allaha dedi: "Mən sənə bir ibadat edim ki yer dünya yaranandan bitənə qədər etsəm belə bir, bir, şey. bir ibadəti etməyib Allah onu qəbul etmədi. Dedim ki çünki bu ibadat sənin nəfsinə olan ibadətdir, heç məna olan ibadat deyil. Üzr istəyirəm, sonra da belə bir ifadə var, bu çox e, təsirli bir ibarədir. Allah təala buyurur: İnni uhibbu an uta'a min heysa urid. Əh, Mən sən. sevirəm ki Mən istədiyim kimi itaat olmalı. Nəyin ki, sən mən əmr elədim, adamə səcdə olunsun. Sən istədiyin kimi yox, mən istədiyim kimi. Mən istədiyim kimi. Ona görə şeytanın barasına həzrətlə İslam buyurur ki, "Kəne həbədəllaha sitte tə aləfə sənə." 6 min il ibadat edib nəşrül bəlağada yazır. Qurani-Kərim buyurur ki, "Ləmmə yəkun minə səcdə." Ümumiyyətlə bu ibadətlər Baş yemə yəni, o últimin ibadəti özüymiş. Ona görə ki, bəzi hədislərdə də var ki, filanc gəstlərin namazına baxmayın, əməlinə baxmayın. Məlum olur ki, o namaz, o əməl Allaha xatir deyil. Əgər Allaha xatir olsa, düzgün olsa, digər pisliklərdən də nədir? Çəkinin. Təşəkkür edirəm ustad. Vaxtımız sona çatdı. İnşallah növbəti verilişdə qeyd elədim, sualla və digər mövzularla verilişimizi davam etdirəcəyik. Sağ olun, salamət qalın. Sallə alə Muhammed, Sallə alə Muhammed, Sallə صلِّ على محمد وآل